Salam aleyküm hörmətli izləyicilər. Bugün yenə Sabunçu Toyuq bazarında kanala abunə olub videoları bəyənməyi unutmayın. Dəstək olun, kanala abunə olub videoları bəyənmək pulsuzdur yani. Abunə olun ki, bizi bir istifak çəkib sizlər üçün çəkiliş eləyirik. Əziyyətə qarşı olaraq videoları bəyənib yani dəstək olun, sizdən dəstək gözləyirəm çoxlu. Abunə olmayanlar dəhşət dərəcədir. Yəni 86 kişidən də video demişim, yenə deyirəm. 86.5% abunə olmayanlardır. Cəmi 17% bizə abunə olub kanalı izləyənlərdir. Qoruzlar toyuqların qiymətində bir dənə zəhmət olmasa. Maskı 950 ilə son yeri verir kənd toyuqlar. Xoruzlarımız? Xoruzlar var 15-16-17. 15, 16-17 manat xoruzlar. 18-ə. Allah pazarınızı versin. Biraz istidi heyvandan. Hinduşqalar? Hinduşqa 20 manat. Bir dənəsi 20 manat hinduşqalar. Ətdiklər? Ətdiklər 11-ə. 11 manat, 12 manat. Apar kəs ye. 3 kilo da dolar. Ha, 3 kilo var. Bazar olsun. Qiyməti zəhmət olmasa? 50 manat. Cütdü 50 manata papuqaylar. Nə olan bunlar? Cüt 50 manat. Ha gəlir. Altın ayağa. Gözəllər. Aha, maşallah olsun. Çay qabaqları, biri 7 manat. Bir dənəsi 7 manata. Qaz yumurtası 50 qəpiyə. Papuqaylarımız. Çəxlər var, bir də 50 manatdır. Çəxlərin bir dənəsi 50 manatdır. Kayuga. Kayuga. Daha nömrəsində isə balı istəyən olsa, zəng eləsin. 055. 733. 733. 0111. 0111. Hər həftə olacaq. Hər həftə olur, hə, maşallah olsun. Kayugalan özləri də var, onlar səndir. Onlar 2 aylıq çolpalar da 1.15 manat. 2 aylıqlar da bunlar 1.15 manat. Bir dənəsi 9 manata toyuqlar. Kənd toyuqlar. Kənd toyuqlar. Çoxalana indirim olur. Çoxalana indirim olur. 051. 051. 921. 921. 7817. 7817. Allah pazarınızı versin. 15 manata bir dənəsi kayuqalar nömrə deyir. İstəyən olsa alaqa saxlayaq. 050 511 82 42 Yumurtlular yani aşağı da yeri var. Yumurtlular aşağı yeri de var. Razılaşma yolu var. Pazar olsun. Hani her yerde çay, orada burada. Orada. Ördek. 3 manat. 3 manata bir dənəsi. Kuban ördeği. Kuban ördeği. Götüren olsa 2 manata. Çox götürün olsa 2 manata. Bəli. Bunlar da həmin işlərdən. De nömrədir, nömrədir. 070. 070. 237. 237. 79. 79. 79. Da. Serebristi. Serebristi 2 manat 50 qəpiyə. Kənd cücələri 3 manat 50 qəpiyə. Bunlar da o nömrəyə daxildir. Bəli, bəli, bəli. Bunlar da nömrəyə daxildir. Peyratı. Peyratılar 10 manat. 10 manata bir dənəsi. Bazar olsun. Heyratlar, heyratı xoruzlar, toyuqlar. Qardaş, xoruzlarımızın qiyməti? Bir dənəsi 50 manata. Toyuq? 35 manata. Beçələr neçədir bə? 40 manat bir dənəsi. Bunlar 6 aylıq beçələrdir. Daha nömrəsini deyir, bax heyrat soruşanlar zəng edib aydam axır. Maşallah heyvanlar da göz qabağındadır. De. 050 385 385 81 81 81. İstəyən olsa da aynı əlaqə saxlayar. Dostum, toyuq təyini çevirərsən. Kət peçələri 8 manata bir dənəsi. Kətdən gəlibdir. Ayaqlarınızda da bana baxan kimi bilmir. Qaz balaları 10 manata. Gəsən yerli qazlardır, səhv eləmirəmsə. Lindaları var içində. 30 manatın üç var. İki manat. İki manatı da düzələr. Neçə aylıqdır bunlar? İki aya yaxın olanlar. İki ay. İki aydan da keçir. De görə. 055-96-92-01 Qaz balası, hinduşka balası, toyuq, çolpa. Çəkirəm daya aiddamsa, yəni toyuqlar, çolpalar. Allah pazarı versin. Mətdən gətirməm.
Kızınız İbrahim damız. Sütü 50 ya. Sütü 50 manat. 15-18. Güvercinlerimiz. 3 tanesi 18 manat. Heyrat neçə? 15 manat. Heyrat Fərəm. Lan ördək balayı 2 manat 80 qəpiyə. 6 manat indişka balası. 6 manat indişka balası. Kuban ördək 1.60. Kuban ördək 1.60. Cüzələr 1 manat 50 qəpiyə. Ördək balayı burada da var. Tosbağa. 4 manata tısbağa da var, bak burada. Yaşar Əmin nömrəsini deyir. 051 369 38 86. Burada göstərir bütün heyvanlardan Yaşar Əmin də var. Qaz balası da olur. Allah bazarız versin. Xoruzumuz. Xoruz 25 manat. 25 manat. Balaca çalparan 15 manat. 15 manat. Ha, 3 aylık meseleler. Güzel ha. 10 manat. 10 manat. Neçə aylıktır bunlar? 10 manat. Neçə aylıktır bunlar? 2 aylık. 2 aylıktır 10 manat. Onlar? Böyle. 20 manat. 20 koruz 15 manat. 35 manat. 35 manat bile 15 manat balazalar. 15 manat balazalar var. Zamanı. Nömrən deyir elə bəyi. 070. 070. 375. Nə qədər? 375. 375. 41. 41. 91. 91. Bazen gelip çolpalardan götürə bilərsən. Elməyə hamı, yəni tədiyəm, razı sala bilir də maşallah olsun. Allah pazarız versin. Maşallah. Beçələr. Qardaş, 7 manata, 8 manata, 10 manata, 15 manata, cürbəcür qiymətə, İngiliz, Brazil, Yapon, qarışdırmışam dostlar, hamısı bir-birinə qarışdırmışam. Heyvanlara bir daha bu fikirli, görmək üzrə. Neçə aylıqdır bunlar? Qardaşım, 3 aylıq var, 2 ay yarımlıq var, sonra ay yarımlıq var. Aha. Bax, beçələrə bax. Yine burada pişmişim, istedim ya, pişmişim var. Biraz istedim, daha hava istedim. Sıfatın kızardı, görsen. Temiz incir üstü, baba. Görsen. Bu heyvanlara bakıyorum. Nasıl istedim ya, biraz pişmişim. Heyvanlara her barada cevap veririm, her barada. Dönüşüdür, cinsidir, bir de fasonu sağlamıyorum. Tüm madde. 0.70, adım Emin. 381 381 81.30 81.30 Karak lazım olsa heyvan varımız üç kere Allah. Allah pazarı versin. Neçede var, Fere'de var, koruz da var, doğru. Pazar. Kızınız İbrahim Fereler diye sanamısı. Fereler de onlar paralarıdır. Fereler de paralar bir. Kızınız İbrahim de daha neçede bir nağın kıymetli geldi? 30'a da var, 35'e de var. Balalar 10 maat, 8 maat. 10 maat, 8 maat. Balalar 30-35 maat analardı. De. 050 541 68.00 İsteyenler olsa Gümüşüz İbrahim, şey Kızılız İbrahimler. Həyatda 50-60 tane yumurtayan balaların sahi hesabı yoxdur. Cüzələrimiz nə cüzədir? Brahma Light. Light Brahmalar, onlar neçədir? 5 manat. 5 manata. Cüzələr, şey ördək balaları. Ördəklər 1.30-a. 1.30-a. 3-4 günlük ördəklərdir. Nə? 3-4 günlük ördəklərdir. Akşam çıxan cüzələr. Akşam çıxan cüzələr. 50 qəpik. Bir aylıq cüzələr. 1 manat 80 qəpiyə. 15 günlük var. 15 günlükdə 1 manata. Aleyküm salam. Japonlar neçə? 27 aşağı yeri olar. Aşağı yeri olar. 18 yılda verirler. Bir manat sesin kapıya bunlardan. 100 manata. 1 manata. Bunlar neçə günlüktü? Bunlar 20 günlüktü. 20 günlüktü. Ödeyler var. Ödeyler. Bunlar biraz büyüktü. Bizim de değil. Ne hissediyor bunlar? Bunlar 170'ti. 150'den yetiyorlar. Yani 150 aşağı yeri var. Bunlar da 1.80'da? Ha, 1.80'da. 1.80'da. Aa, yine
Ömrə də bunu bayaq əlaqə saxlayaq. Bir günlük cüzələr, kənd cüzələr. Ondan istədiyin? 50 qəpiyə. 50 qəpiyə. Sabıra bax cüzələrini. Sabıra bax cüzələrini. Solpalarımız? Sula doldurur, 5 manat. 5 manata. Ay maşallah, heyrat-ı fərə. Qaqaşın da onun özü yoxdur. Cüzələrimiz? 1 manat 50 qəpiyə. 1 manat 50 qəpiyə. Doşanlar? 15 manat Kaliforniyalı. 2 manata bildirsinler. Neçədir qazbalaları? 6 manat. 6 manat. Bibi nömrəsini deyir. 055. 055. 377. 377. 74. 74. 04. İstəyən olsa bir həyətdən Allah qəzə satırsa götürək. Bala doğuşanlar 4 manata. Nolalli 332 331 52 53. Yəni doğuşanlar istəyən olsa əlaqə saxlayar. Yəni çox doğuşanlar, bala doğuşanlar. 1-20-yə. 1-20-yə cüzələr. Sap sağlam cüzələrdir. Bir də nömrəni de bibi. 055. 910. 910. 52-79. Babala da cüzələr də var. Ondan neçədi? 50 qəpiyə. Neçə satsınız? 5 manat. Bir dənə 5 manat çorbalar. Cüzələrimiz daha, salam verəcək. Neçə cüzələrimiz? 70 qəpiyə. Nə sortudur bunlar daha? Krasnodar sortu. Bunlar 70 qəpiyə? 50 qəpiyə. Çəkməsiniz, bunu hansınızı? İki ortaq. Onlar çəkir, mən çəkmirəm, bibi. Cüzələr. 2 manata, cüzələr, ana altından çıxmalar. Burama. Ana altından çıxanlardır. Bura alma, ana altından çıxıblar, heyradı, qarışıqdır. Neçə 2 manata bir dənəsi? 2 manata. Bu Brahma toyuqlar. Pompon. Pompon. 10 manata. 10 manata. Yumurtalarımız. Lal ördək 1 manata. Lal ördək 1 manata. Brahma cüzələri bunlar. 7 manata. 7 manat bir dənəsi. Brahma ayaqlarına bax. Brahma. Ördəklərimiz. Ördəklər 15. 15 manata çəkilli ördəklərdir. Maşallah olsun. Cüzələr? Bunlar da bir yarma. Kanada hendişkası 10 manatı. Kanada hendişkası 10 manatı da biri dəyən qalıbdır. Deyin ömrünün bibi. 452 87 86. 452 87 86 ev nömrəsidir. Sən gelib maraqlana bilərsiniz. Almayanlar nərahat eləməsin. Ay sağ ol. Qırqovul balaları neçədir? 5 manatı deyirəm. Çox götürənə biraz endirim olunacaq. Çox götürənə biraz endirim olunacaq. Bəli, bəli. Cüzələr istindir? Cüzələr də bəli. Neçədir? 5 manata, 4 manatdan verirəm, brahmalar. Brahmalardır. Heyratlar var. Heyratı, brahmalar var. 077. 387. 387. 25-26. 25-26. Qobu kəndi. Qobu kəndi, qırqovullardır, cüzələr, brahma cüzələrdir, heyratı cüzələrdir. Hə, seçib götürə bilər, problem yox, öz problemdir. İnşallah. Neçə çopalarımız? Qana yaxşı göstərmirsən. Neçə çopalarımız? Bu gün çoxdur, hamısını göstərəcəm. Onda gəlim 2-3 dənə, onu az göstərəm. Nə qədər çoxdur? Neçədir çorbalarımız? Qiymətin də, qiymətin. 4.50-yə. 4.50-yə. Hə. Saatlı malı. Saatlı malı. 0.70 340 53-44. İstəyən olsa zəng eləyər. Lakin yap çox götürən olsa bir 50 dənə, 40 dənə onda biraz endirim eləyəcək. Neçədir heyratılarımız? Cütü 30 manata. Neçə aylıqdır bunlar? 3-cü aylıqdır. 3-cü aylıqdır. Girirlər. Maşallah olsun. Brahma fərəmiz, toyuğumuz neçədir? Satılmır. Yaponkalarımız? 1-20 manata. Bir dənəsi 20 manata.
Buraxmalar maşallah. Buraxmaların biri 40 manat. Biri 40 manat. Yumurtalar nə yumurtasıdır? Astrolog buraxma. Astrolog buraxma. Ondan neçədir? Manat yarım. Manat yarım. Cücələr. Buraxma cücələr deyim əvvəl. Aha. 4 manat. 4 manat. Orada böyükləri var 6 manat. Böyüklər 6 manat. Böyüklər var. Alfingot xoruzu 40 manat. Brahma dark 30 manata. Sibirakların cüti 70 manata. Horus var. Japonkaların da cüti 30 manata. Allah pazarınızı versin. Neçə cücələrimiz? 1 manata. Qaz balala 5 manat. 5 manata. Kayuga balala. Kayuga 5 manat. 5 manata. Ördək balalarımız 1.30. 1.30-a. Onlar dəyinir də kurban 1.30. 1.30. Bunlar 30 da var, 40 da var, 35 da var. 30 manat, 40 manat bulanmalardı. 35 da var. Buranın düzenleri var 1 manat. İnşallah gəlin içlərdən broiler verir. Biz çıxıb 5 manat verdik bax. Deyə görə güzələn qiyməti. Burol el düzəsi, 1 manata. 15 manata bir dənəsi. 50 qəpiyə kəs düzələr. Buraxmalar. Buraxmalar 30 manat, qardaş. Horus fərə. Horus fərə 30 manat. Deyə görə nömrə. Yumurtayanlar nömrə. 099. 099. 311 311 2446 2446 Zəng elərsiz hər yerdə Brahma var. Cücəsi də var. Bir dənə korob görək. Qurqovumuz da var, tovuzquşumuz da var. Nə istəsən gətir atır. Brahma cücələri necə? 25 günlər bilən 7 manat. 25 günlük 7 manat. Bastanda olur. Bastanda olur bazarda. Bazarın girişindədir burada. Allah pazarınızı versin. 050 521 7496 Brahma təkatı meyvanları satışı bizdə mövcuddur. Ördək yumurtası neçədir daha? 50 qəpiyə. 50 qəpiyə mayalı ördək yumurtası. Bəli, istədilər də onu. Qaz balaları? Qiyməti? Qiymətdən deyən zəhmətimizə deyin qazların. Qiymət 5 manatdan 7 manat. 5 manatdan 7 manat. Bibi nömrəsində istəyən olsa əlaqə saxlayar. De. 050 319 0258 İstəyən olsa ördək balası, qaz balası əlaqə saxlayır inşallah. Allah pazarınızı versin. Bu cücələrimiz burada da var. İndi burada hal-hazırda 1.50-yə veririk. 1.50-yə. 1.50-yə. 1 aylıqdılar. Nə qədər istəyən olsa var. Brahma cücəsidir. Belə adi cücələrdir. İndi Allah qoysa ayın 23-də təzə çıxışımız olacaq. Allahın üçün 1.50-yə. İnşallah. İnşallah. De. İndi batır zad istəyən olsa da bax zakaz versin yığmağa hazırıq. Yığırıq da. Nədir istəsələr. 621-050 ilə. 050 621 3557 3557 İnqubatır zakaz istəyən də olsa verə bilər. İnşallah. 1 manata cücələr. Neçə cücələr ördəklər? 1.50. Səsli cücələr hamısı? Bəli, yaşlı baş. Yaşlı baş səsli ördəklər. 055 692 692 0727 0747 İstəyən olsa əlaqə saxlayar.